Deməli, bax, bu obyektlərin hamısının UV-sini açandan sonra indi biz bunu atmalıyıq şeyə də, tekstur əlmək üçün Substance Painter-ə. Bu hamısını atəş edirik bir-birinə. Atəş elədiyi hamısını bir-birinə. Hamısını Hamısını indi UV-ləri burada üst-üstə tükürlər. Çünki biz hamısını ayrıca açmışdıq axı. Ona görə bir dənə də axırıncı dəfə hamısını unwrap edirik. Gətiririk bura. Görürsünüz ki, üst-üstə düşən nə qədər obyektlər var da burada. Bunu təzədən bir dənə də pack UV-s edirik. Hamısını səliqəli şəkildə yığsın bir araya biz üçün. Bizim bu UV-miz budur. Bunu yoxlamaq üçün ki, yəni bizim UV-miz dəqiq qəşəng açılıb ya açılmayıb, buradan belə bir dənə variantımız var bizim. Bu rəngli şeylə də yoxla bilərik. Bir də mənim məsələn ən sevdiyim bu şeydir. Checker pattern deyirlər. Şahmatlı bir şey atır bunun üstünə. Biz onda baxa bilərik ki, məsələn, burada yaxşı açılmış UV-də necə olur? Şahmatların şeyləri, daşları bir-birinə bərabər olur. Yəni ki, əgər buradakı şahmat şəkli burdakından böyüdürsə, burdakından balacaqsa, deməli sən nəyisə düz eləməmsən sən. Bütün modeldə bu şahmatın şeyi hardasa eyni ölçüdə olmalıdır. Biz də baxırıq ki, normaldır. Şu bildik ki, Xanalar proporsional olmalıdır. Bu okeydir. Biz bunu Convert to Editable Poly elədik. Bizim modelimiz hazırdır. Şimdi biz bunu export eləyə bilərik OBJ kimi. Atacaq Substance Painter-ə. İyicə orada başlayacaq materialımızı düzəltməyə. Export, export selected. Şimdi buradan məsələn desktop-a saxlanat eləyə obyektimizi. Saxlana bilərik. Ayad. Okey, iyi okey. İndi Substance Painter açıq. Nə deyir? Running on default GTX. Bunun nəsə problem çıxartdı. Biz deyirik ki, continue anyway-də. Yəni, işləyə bilirsən, işləsin. Okey. Bu welcome screen-dir. Bunun mənim işimiz yoxdur. Bu əslində bu variantda mən işləməmişəm. Mən biraz köhnə versiyada işləmişəm. İnşallah ki çox şey eynidir burada da. Yəni bir abur olmayacaq. Buradan seçirik file new. Yəni ki nə təzə proyektdir yəni bizdə. Document resolution. Yəni ki normalda oyunlarda çalışırlar ki teksturun şeyini balaca qoysunlar da. Yəni bir də deyəsən video karta yəni sistem nədirsə bunlarda eyni resolution istəyə bilər istifadə eləmək. Yəni məsələn 512x512-yə, 1024x1024. O proqramlaşdırma ilə dərsdə müəllim yəni izah edəcək niyə elədi ya elə bir xüsusi səbəb varmı? Burada da məsələn görürsüz bir dənədir yəni 2048 gəlin seçək. İndi çox gücədə düşməsin, çox da belə keyfiyyətsiz olmasın teksturamız. 2048 pikselin 2048 pikselə bizə tekstura verəcək bu proqram bizə ayın axırda. Template zat seçmirik. Biz indi bir dəqiqə nə import eləyəcəyik modelindən, yəni onu seçirik. Seçirik select, gəlirik desktopa. Desktopda özüm ayaq faylımız var idi. Basırıq OK. Əgər bizim modelimizdə UV-lər yoxdursa, bu bura gəlməyəcək. Deyəcək, nəsə aşıqqa verəcək ki, deyəcək ki, sənin modelində UV yoxdur. Mən sonra o teksturaların hansı məntiqə görə modelin üstünü 30 durmalıyam, onu bilməyəcəm. Ona görə UV açılmamış modeli bura import eləmək mümkün deyil. Bu indi nədir? Bu sağdakı bizim UV-nin açılmış variantıdır. Bu da bizim modelin özünün 3D görüntüsüdür. Yəni bunu tam başa düşmədinizsə nədir? Mən sizə buradan göstərim təzədən. Biz ki UV-ləri açmışdıq ha burada. Bu UV-lər necə düzülmüşdü? Yadınıza gəlir? Bax bu UV-lərin eyni düzülmüş formatı burdadır. UV-nin açılmış formatı. İndi bu nədir? Burada yəni ki layer layer biz materiallar ata bilərik. Üstünə əlimizlə çəkə bilərik. Məsələn bu dəqiqə qara tam şey. Yəni yox, al. Bunu məsələn qırmızı eləsək, burada başlasam mən şeylə çəkməyə. Bunun üstünü belə rəngləyəcəm. Bunu sonra rəngləyəndə də fikir verirsiniz, mən burada bunun üstünə aparıram da. Burada fərqli yerlər rənglənir. Bu o deməkdir ki bunun UV-si buradadır, yəni bunun bu materialı buradadır. Bu bizə tekstura verəndə belə bir tekstura verəcək. Yəni mən bu teksturanı modelin üstünə atsam, son nəticə olaraq belə bir şəkil əldə etmiş olacağam. Bu elə ki tərsində işləyir də. Biz burada deyirik ki, mən harda istəyirəm şey olsun, rəng olsun. Bu mənə necə tekstura əmələ gəlməlidir onu göstərir, axırda özünə tekstura verir mənə. Okay, mən tutaq ki, məsələn istəyirəm ki
Bu şurup olsun, nə bilim, qırmızı. Mən burada bunu şey deyən kimi, bu avtomatik bu UV-də şurup hardadır onu tapır, onun üstündə kras qatır. Yəni məntiq budur. Şeyin üstündə kras qalama olur. UV-nin üstündə də kras qalama olur. Hə, yəni ki, məsələn, mən burada aləmi qatmaq istəmirəm. Mən elə burada bunun üstündə kras qalayıram. Avtomatik lazım olan yer kras qalamır. Okey. İndi burada məsələn şey söhbəti var da, bu burada görürsən alfa var. Bu brushın özünə fikir versəniz, görəcəksiniz ki, brushın qıraqları getdiyizə şəhv bulanlıqlaşır, itir. Bu da səbəbi bu alfadır. Çünki bu alfan bu alfa formasındadır. Yəni mən məsələn buradan götürüb bu üç buzağı sürüyüb tullasam bunun üstünə, mən burada şəklim üç buzaq olacaq. Yəni bassam bu formatda bir şey düşəcək. Yəni bu da detal vermək üçün əla bir şeydir. Məsələn, mən özüm necə edirəm? Gəlin bunu birinci detallandıraq da hələ. Bir də burada fikir verirsiniz ki, məsələn, rəng, metal, raf, normal, bir də high. Yəni, bu nə deməkdir? Yəni ki, mən burada bir dənə şəkil çəkirəmsə, məsələn, bir dənə belə bir şey qoydum da bura, bu bütün kanallara düşür yəni. Bu, axırda mənə buradan teksturanı götürəndə, mənə 5 dənə tekstura verəcək. Birinci tekstura diffuza gedəcək, yəni ki, bu rənglə gördüyümüz nədir? İkinci tekstura bu obyekt nə qədər metaldır, onu verəcək. Məsələn, mən əgər istəyirəm ki, bunun bu tərəfi taxtadan olsun, bu tərəfi daşdan olsun, bu tərəfi dəmir olsun, bu tərəfi də dəmir olsun. Onda mənə metal teksturasında bu ikisi qara çıxacaq, hansı ki daşdan taxtadır. Hansı tərəf ki dəmirdir, orası ağ rəng çıxacaq. Yəni bu metal olur. Roughness-dakı, yəni materialın parlaqlığı nə qədərdir? Yəni roughness teksturası da bizə ağ-qara şəkil verəcək. Hansı ki həmin o ağ-qara şəkilə görə model proqram başa düşəcək ki, bunun hansı hissələri parlaqdır, hansı hissələri parlaq deyil. Parlaq dediyim, yəni yansıdır, yansıdır. Yəni obyektləri reflection var yoxsa yoxdur. Normal map nədir? Normal mapdəki yəni bunun hansı hissələrində girintilər, çıxıntılar var ya yoxdur. Height da demək olar ki normalla eyni şeyi görür. Prosta bunun alqoritmləri fərqlidir. Yəni normal mapdə göy, qırmızı, yaşıl şəkillərindən verir bizə o informasiyanı. Height-də isə ağ-qara şəkillərindən verir. Yəni belə bir şey. İndi məsələn biz bunu götürək buradan. Yəni Ctrl Z-ni basaq, bu şəkil getsin. Burada gördüyünüz şəkillərdə alfadır, yəni ağ-qara şəkillərdir, sadə ağ-qara şəkillərdir. Bunu özünüz Photoshopda düzəldib burada import edə bilərsiniz, amma proqram özündə hazır variantda gəlir də, yəni belə çeşitli şəkillər. İndi biz nə etmək istəyirik? Biz bunun rənginə hələ ki işimiz yoxdur. Biz istəyirik ki buna detallar verək. Məsələn, bu nə bilim, mexanik nə detallar olur? Dəmir, dümür, şurup, belə kvadrat şeylər. Belə burada nə var? Hələ məsələn belə çeşitli şeylər. Hə, ona görə nə edirik? Məsələn, bir dəqiqə bizə rəngi lazım deyil. Rəngi söndürürük, metallıq da lazım deyil, roughness da lazım deyil. Bir də normalının height qalsın da hələlik. Alfaya məsələn, belə bu altı bucağı tullasa, gətirsək bunun üstündə taşımaq istəyirəm ki, burada belə bir dənə detal olsun məsələn. Nədirsə rəngi. Bu heç olmur. Çünki bizim bu layer-ın, şəkil layer-ın height-ı, yəni bu sıfırda da bir dəqiqə. Mən bunu qabağa eləsəm, mənim vurduğum şəkil çölə çıxacaq. Sanki bunun hissəsində belə çölə çıxan bir detal var. Əgər mən bunun bu tərəfini içəri eləsəm, bassam, o hissə elə bil içəri girib. İndi bəlkə də bu üst bucaq alfa bu, yəni şəkil çox detallı olmadığına görə biz onu tam tuta bilmirik söhbəti. Görək burada daha maraqlı nə var. Məsələn, bu ox işarəsi var, düzdür. Bu ox işarəsini götürsək, bunu da belə qoysaq, istəyirik ki, məsələn, ox formasında dəmirin o hissəsi içəri girib. Bassam, məsələn, dəmirin o hissəsi elə görsəniz ki, içəri girib. Yəni bunu Max-da da eləyə bilərik, dərinə getsək. Prosta Max-da bunu eləsək, əlavə bir 30-40 poligon artırmış olacaq da. Hansı ki, biz onu istəmirik poligon artırmış, amma detallarla, şəkillə verə bilirik. Bir də burada height-ın səviyyəsi vardır. Yəni içəri giribsə yaxşı, nə qədər içəri girib. Jonda bunu məsələn, lap sola itərəsək, çox içəri girmiş olacaq məsələn. Bundan müqayisədə baxsanız, görərsiniz ki, nisbətən daha çoxdur. Və yaxud da ki, o hissə çölə çıxıb ola bilər. Bassaq, bunu görürük ki, bu çölə çıxıb. Əslində, bu, yəni, heç birində əslində içəri girib, nə çölə çıxıb. Bu şəkildə detallı, yəni biz bunu yaxına gətirsəyə baxarıq ki, bu şəkildir. Əslində, heç nə içəri girmir. Prosta adamlar işıqla, kölgənlə necə oynayırlarsa, beyin inanır ki, o içəri girib. Daha burada, məsələn, işıqın düşməsini indi mən dəyişəcəm siz üçün. Şübhəyin, yəni, işıq da realda ora düşsə, məsələn, kölgələr zədə necə dəyişir, çox realda, yəni. Bu da detal üçün, yəni. Yəni olar, olar, problem yoxdur. Prosta oca sən teksti geri şəkil kimi şeyləyib atasan. Mən onu da salıb, elə bir. Necə? Teksti də alfa
Tekstil hə, ya PNG kimi atırsan, ya da ağara şəkil kimi atırsan. Onun əslində PNG materialı şey atacaq, sonra bump və ya da ki... Necə? Yəni, bumpı mənfi qoysaq, əslində olar mı? O şəkildə. Yəni, burada bump deyil, hə? O zaman fikrim maxa getdi. Bu max deyil, yəni burada bump deyil, burada normaldır. Yox, algoritm olaraq tam eyni deyil, çünki bumpda səndə ağara şəkillər istifadə edir. Burada qırmızı-yaşıl şəkillər istifadə edir. Qırmızı, yaşıl, göy. Amma fikir eynidir yəni. Ki, hə, o necəsə başa düşməlidir ki, şeydir. Ctrl Z, Ctrl Z. Bu bir teksturanı götürürsən, onu üstünə qoysan, o belə adı yolunu verəcək. Necə? Verməyəcək. Yox, burada başqadır. Yəni ki, sən onu brush atmalısan. Brush atandan sonra hara istəyirsən, onu seçməlisən. Yəni bütün tekstur atandan sonra tekstura məsəl üçün götürdüm, atdım brush-a. Aha. Brush-dan götürdüm obyektin üstünə qoydum. Əvvəlcədən tekstura üstündə işləyir. Yox, prinsip teksturada xüsusi bir şey yoxdur. Yəni hər hansı bir ağara şəkli, məsələn bax buna bir dənə fikir verir, bax bu. Bunu atdıq bura. Bu belə bir iki şeydir. Üç bucaqda çıxıb o tərəfdən. Yəni bu işığı fırlatsaq görəsən ki, əməlli başlayır. Yox, bu heç mən teksturanı soruşuram. Tekstura dediyin nədir? Yəni foto şəkli. Taxta materialı. Yox, taxta materialının, məsələn sarı rəngdə, göy rəngdə taxta materialda məsələn. Bu onu birinci çevirəcək ağaraya. Ya da deyəcək ki, mən import edə bilmirəm. Sən bunu PNG kimi ya da ağara kimi. İndi bu təzə variantda bilmirəm. Köhnədə mən bilən yox idi elə bir şey import. Yəni fikir olan olur ki, sən ağara şəkil istifadə eləməlisən. Yəni taxta şəkli yox. Burada ümumiyyətlə şəkil istifadə eləmək məsləhət görülmür. Çünki taxta istəmirsən, burada özündə hazır taxta materialı var. Materialı deyirəm. Onun ağarasını çıxarıb atmalısan. Hə, ağarasını çıxarıb atmalısan. Ya məsələn ki, tutaq ki, burada indi biz bunun detallarını veririk də. Bu üstündə gələn materiallardır deyə. Burada elə çox güclü detal şey də yoxdur ki, qoyub istifadə eləyəsən. Məsələn də bunlar. Hansı zaman format? Ən axırıncı. Hə, bu məsələn zamok kimi, bunu dartıb şey eləyirsən zamok kimi olur. Yəni paltarın zamok üstündə. Hə. Məsələn birəncidə detallar, nə bilim. Bunun internetdən köçürə biləcəyiniz xüsusi robotlar üçün, yəni mexaniki şeylər üçün alfalar var, hansı ki, indi kimsə pulsuz qoyubdur ora. Mən onları köçürmüşəm, orada konkret şurub-murub, mənim robotumdakı olan detalların hamısını mən internetdən hazır köçürdüm. Bu Substance Painter-in şey variantı deyə, Sroy variantı da, heç bir detal yoxdur orada. Onu öyrə məzbur. Belə deyək, qatla hazırlamışsın. Hə, özüm hazırlamamışım, hazırını köçürmüşəm də mənə. Yəni, amma qaydanla işləyən adamın həmişə özünün əlinin altında bir şeylər olmalıdır ki, yəni sən ümumiyyətlə nələri istifadə edirsən. Belə şeylər olmalıdır. Tutaq ki, burada məsələn belə neçə şeylər qoya bilərik bura. Okey, deyək ki, bunu istədiyimiz kimi şey detallandırdıq da biz indi, nə bilim, şurub murubumuzu yoxdur da, üzürlü hesab edeyim. Bazaladıq. Sanki bu şurubdur. Bir də bu işin biraz maraqlı tərəfi odur ki, bunu detallandıran mən deyiləm. Heç kim də mənə sübut eləyənməz ki, burada şurub abdə olmalıyım. Yəni, mən kevim arası deyir qoyuram. Biri də burada olmalıdır, sanki. Şurub var, kəsişməsə yaxşıdır. Hə də, başqa görə nə detallar var. Ya biraz detallandırmaq lazımdır, belə deyək. Biz onları bəzi şeyləri sadə saxladıq ki, sonradan burada qoyacaq. İndi bunu qoyaq burada, ayıb edək. Okey, bunu qoyduq. İndi məsələn biz burada UV-ni də balancaladıq ya. C hərfinə basmaqla bütün bu 5 dənə deyirəm, tekstura verəcək. O teksturaların 5-inə də göstərə bilərik. Məsələn, C-ni basırıq, boşdur. Çünki biz color-ı söndürmüşük ya, bu dəqiqə bizim layer-də color yoxdur. İkinci dəfə C-yə basırıq, metal da yoxdur. Üçüncü dəfə basırıq, roughness da yoxdur. Dördüncü dəfə bu burada, görürsünüz, bu bənövşəyə detallar var. Bu detallar normal map-in şeyləridir. İndi bu məsələn proqramın mənim ən sevdiyim xüsusiyyəti nədir? Tutaq ki, tərəzindən qaydaq originala. Bura mən tutaq ki, nə verəcəm? Bura bir qara kraska verəcəm. İndi qara verməyək, ya məsələn göy verək ki, şov siz daha rahat görəsiniz. Qaralı biraz görmək çətin olur onu. Sanki bu göy kraskalanmış metaldır. Mən də buna istəyirəm vermək effekt ki, köhnəlib də bu metal o qədər işlənib ki, istifadə olunub ki, yıpranıb da. Bu yıpransa bunun haraları cırılacaq, haraları yıpranacaq,
haraların kraskası yeyiləcək altdakı metal görsənəcək. O effekt vermək istəyirəm. Bir də çirk vermək istəyirəm ki, bu işlənən lüboy şey çirklənir. Üstünə ləkələr düşür, nə düşür. Bu çirklənsə, bu pastansa, bu tozdansa, hansı hissələr tozlanacaq. Bu proqram onu özü verir bizə. Amma özü bunu verməsi üçün bunun curvature deyə bir şeyin hesablaması lazımdır. Yəni, burada hesablatdırır bunu. Hesablayır, özü fikirləşir, tapır ki, modelin formaları budursa, bunun yəqin ki, qıraqları da budur. Amma bizdə ki, bu təzə qoyduğumuz detallar var. Əslində, bu detalların da qıraqları çirklənməlidir. Yəni, yıpranırsa, bu detalların da qıraqları yıpranacaq. Amma bizdə bu detallar model yox, şəkil olduğuna görə, bu hesablayanda formasını bunları nəzərə alınır. Çünki biz bunu indi bu dəqiqə qoymuşuq. Ona görə mən nə edirəm? Mən götürürəm bunu, sağa basıram, export edirəm birinci. Export edirəm, bunu nə bilim, hara bir dənə desktopda bir dənə papka düzəldəyir, export edirəm. Tox ki, təlim papkasında. Bu papkaya mən export edirəm. Bütün bu papkaya görsən, deyir, nə edəcək? Normal map, ambient tapqlarımızda hamısını. Export elədik. Bu deyir ki, export tamamlandı, open folder deyir. Bütün o fayllar buradadır. Bax, bizə lazım olan budur. Normal map. Bunu nə ilə açacaq? Fotoyla. Okay. Hə, gördüyünüz kimi, bax, bizim o bütün detallar atmışdır. Hamısı bu normal map-in içində bizə verilir. Bir bu şəkilə baxanda, haradasa başa düşmək olur ki, bu detal içərimi girib, çörəmi çıxır. Yəni, o alqoritmi bura otuzdurublar. Bu şəkilimiz hazır olundan sonra bunların hamısını silirik. Yəni, bu mənim şəxsi workflow-umda. Yəni, bunun kimsə sabah çıxıbsa ki, bu belə döyüləsində başqa cürlə ola düzdür. Yəni, bu bir dənə variant yoxdur yəni. Okey. İndi nə edirik də? Bizim bu layer-imizi silirik. Çünki bu dəqiqə bizə bu lazım deyil. Yəni detallarımız hamısı export eləmiş şəkil kimi. Bu şəkili təzədən import eləyəcəyik bura. Burada texture açırıq bu hard surface. Bunu da atırıq bunun içinə. Seçirik bunu hara atırıq. Current section import. Okey. Şurada hara düşür. Nədir bunun 06? 06 səhərin əvvəli düşər. Burada axtarmaq var. Bəli. Bəli. Neyi desək? Yox, 3D printerə çıxarsaq şəkildəki detalı çıxartmayacaq. Onun geri modelin üstünə, yəni modeldə eləmək lazımdır. 3D printerdə olan modeldə. Aha. Yəni, bunlar bir vizual görünür. Hə, bu vizualdır, yəni yalandan da əslində. O bizi alladılar. Default deyəsən bunu. Okey. Hə, indi burada bu bizdən nə soruşacaq da? Okey. Ümumiyyətlə, model import eləyəndə həmişə bizdən soruşur ki, bu modelin üstündə gələn başqa nəsə teksturamız var. Çünki ola bilər ki, məsələn, biz ZBrush-dan modeli export eləyərik. O bir qardaş soruşur ki, ZBrush-da personaj düzəltdiyi çox detallı personajdır. Onu biz necə oyuna atacaq da? Hansı ki, deyirəm, high poly modeldən low poly modelə retopo eləyəcəyik. Bütün detalları şəkil şəklində ona export eləyəcəyik. Həmin o şəkil, bu bizim bu göy şəkil formatında olacaq. Bütün o üstündəki detallar, nə bilim, o qılıncı üstündəki cızıqlar, zatlar, bütün həmisi bu belənçi şəkildə olacaq. Sonra bu şəkili biz modellə bir yerdə import eləməliyik. Import eləyəndən sonra da seçməliyik. Burada göstərməliyik ki, bax, bunun normal məhbi budur. Bunu buradan seçdik. Bax, bu import elədiyimiz şəkilin üstündəki detallara görə bu dəqiqə bizim modelimizin üstündəki detallar əmələ gəldi. Halbuki bu şəkildən götürür bu dəfə informasiyanı. İndi buna deyirik ki, davay hesablayana görə ki, modelin qıraqları haradır, modelin toz yığılacaq yerə haradır. İndi o hesablama mərhələsi buradır. Bake textures deyirik. Normal map lazım deyil bizə, çünki özümüzdə var. Bundan da hər biri bir parametrə işarədir. Bu dəqiqə bizə lazım olan bu da lazım deyil, bu da lazım deyil. Bir ambient occlusion lazımdır. Ambient occlusion nədir?
modelin bir-birinə yaxın olan əraziləri haradır? Yəni toz yığılsa hara yığılacaq? Odur, ambient occlusion. Curvature-də şeydir. Qıraqları haradır modelin? Yəni modelin kəskin yerləri haradır? Haralar yeyilməyə meyilli yerlərdir? Odur. Position nədir? Position-dəki obyektin ümumiyyətlə üstü haradır, altı haradır? Çünki sən burada məsələn bəzi söhbətlər var ki, təkər düzəldir. Sən deyirsən ki, təkər palçıqlı olsun. Təkər palçıqlı olsun deyəndə bu fikirləşir ki, təkər yəqin ki, aşağıdan palçıqlı ola bilər. Və yaxud da ki, sən deyirsən ki, yuxarısı mı palçıqlı olsun, aşağısı mı palçıqlı olsun? Ya da ki, haradasa bir şey... Hə, məsələn də, haradasa bir obyekt var, obyekt sirk deyil. Necə sirk olsun? Fikirləşirsən ki, bak ki, vulkan püskürüb, kül uçub göyə, oradan sonra tökülüb aşağı. Elə olanda maşınların üstü sirk olmalıdır, aşağısı təmiz olmalıdır. Ona görə sən bilməlisən, daha obyektin üstü haradır, sən qoyursan ki, üstü sirk olsun, üstü sirk olur, aşağısı təmiz olur. O da nisbətən təmiz olur, yəni belə silişkan gülkümə olur. Sonra sickness var, deyirsən ki, yəni obyektin qalınlığı nə qədər. Biz bu axırıncı 4 dənəsi lazımdır bizə, onu saxlayırıq. Deyirik ki, bake textures. Bu bir dəqiqə zat fikirləşir, hə? Bunları biz için hesabladı, buradan belənci şəkillər çıxartdı. Bu ambient occlusion-dır, yəni haraları toz yığılacaq. İndi fikir verirsinizsə bu ambient occlusion-dan sonra bu hissələrdə elə bir az kölgə əmələ gəlir. Məsələn, bu şurupun içərisində, nə bilim, bu detalların qırağında filan, bu künclərdə zətdə. Bu dəqiqə toz deyil, məsələn, burada daha qəşəng görürsən. Bu toz deyil, bu kölgədir yəni. Obyektdən bir-birinə yaxın olan hissəsində kölgə var. Adicə bu detalların da içində elə ki, bir az yüngülvari kölgə əmələ gəldi. Normal yəni, real həyatda hansısa metalda ya hansısa obyektdə o cürlə detallar olsa onun içində kölgə olacaq. Bundan sonra biz başlayırıq işin maraqlı tərəflərinə. İndi nə edirik? Biz bura layer, indi Photoshopda işləyən var da, yəqin ki, Photoshopdakı layer məntiqini bilirsiniz. Bilmirsinizsə də mən sizə izah edeyim necə bir şeydir. Kağız düşünün. Məsələn, birinci layer kağızdır. Altdakı məsələn, Luboy məsələn burada necədir? Bu taxtadır. Bunun özü nədir? Özü taxtadır. Onda da bizim ən altdakı layerimiz taxta olacaq. Sonra üstündə nə var? Üstündə nəsə də bir material var. İkinci layerimizdə üstündəki material olacaq. Sonra biz deyəcək ki, bunun qıraqlarına görə materialın hansı hissəsi üstündən yeyilməlidir ki, altdakı taxta görsənsin. Bu dəqiqə biz eyni effekt edəcək. Bu da dəmir materialı ilə da. Onda da birinci biz dəmir materialı düzəltməliyik. Burada basırıq, təzə layer götürürük. Bu bizə bir dənə adi layer verir, bir dənə rəngdə. Buradan biz layerimizin rəngini seçirik. Dəmirin rəngi nə rəng olur? Fərqi yoxdur. Dəmirin ümumiyyətlə rəngi olur. Dəmirin rəngi ətraf nə rəngdirsə o rəng. Ona görə bu rəngi nə seçsiniz, çox fərqi yoxdur. A. Ondan sonra bu bizə soruşur ki, bu material nə qədər metalikdir? Biz deyirik ki, bu çox metalikdir qardaş. Bunu apardıq sağa. Sağa aparanda da avtomatik görürsünüz ki, bu metaldır yəni. Bu da çox da metal oxşamır, yəni iyrənci bir şey oldu bu dəqiqə. Niyə metal oxşamır? Çünki əgər ideal dünyaya birdən düşsəz havaqsa, düpbədüz sətkin üstündə metal olsa, ətrafda da yansıtmağa heç olmasa, metal elə beləncəyi görsənəcək. Bu dəqiqə çünki yansıtmağa bir şey yoxdur. Bir də metalın nə qədər yansıtma əmri, yəni ki, nə qədər bulanlıq yansıdır mı, yoxsa güzgü kimi yansıdır. O da ikinci parametrimiz də bu roughness dediyi. Yəni, çox yıpranmış metaldır, heç nə yansıtmır, ya da ki, yavaş-yavaş metalik daha çox parlaq, güzgü. İndi bunu biraz biz azaldırıq, belə eləyirik ki, hə, biraz da, indi biraz tam güzgü olmasın, o metallıq qalsın. Bu parlıqladır. Bir indi fikir verirsinizsə ki, mən deyirəm ki, real həyatda heç nə kəskin olmur da. Yəni, bu bizim, çünki real həyatda heç nəyin küncü belə olmadığına görə, heç bir dəmirdə belə görsənmir, yəni. Amma silindirə fikir verirsək, silindir nisbətən daha çox dəmir oxşuyur da, yəni. Belə. İndi fikir, bu hissəmiz hazırdır, yəni ki, bu modelinlə, bu cür nə dəmirdən o tərəfə gedə bilməyim maalesef. Keçdi ikinci. Hə, bir də nədir problem? Nə? Bunu biraz daha real dəmir oxşamaq üçün nə edə bilərik? Real həyatda bu fotorealistik nəticə almaq üçün bəzi qanunlar var ki, o qanunları biz indi bu dəmirə belə uyğulasaq, daha çox dəmir oxşayacaq. O qaydalardan biri nədir? Real həyatda heç də mükəmməl deyil. Məsələn, bu dəmirin yansıtma əmsalı var. Görürsünüz, hər tərəfdə eyni üzrə bulandıqdır. Amma real həyatda elə deyil. Dəmirin bir hissəsi çox işləndiyinə görə az yansıdır, bir hissəsi çox. Biraz daha az işləndiyinə görə daha təmiz olur. Onur da buradakı, məsələn, bu roughness-a biz bir dəqiqə rəng vermişik də. Əgər biz buna rəng verməsək, biz buna bir dənə şəkil versək, bu görəcəksiniz ki, daha çox dəmir oxşadı bu dəqiqə. Çünki real həyatda gördüyümüz dəmirlər həmişə yıpranmış dəmirlər olur da. Yəni, eyni üzrə
hər tərəfə eyni üzrə parlanır. Olur ki, adicə məsələn bir dənə buna rəng verən kimi daha çox oxşadı. Onu bizim də hələ ki mən proses izah eləmək istəyirəm. Yəni bu dəmir əslində pis də dəmir deyil, nə çox. Okay. İndi üstündəki kraskanı düzəldirik də. Bir dənə də buna layer atırıq belə. İndi deyirik ki, üstün kraskası nə rəng olsun? Üstün kraskası mən deyirəm ki, nəsə elə bir rəng olsun ki, sabah üstün, şimdi üstünün kraskası yeyiləndən sonra siz tuta biləsiniz də söhbət. Onu qoyaq göy. Göy qoyduq. İndi bu deyir ki, göydür, yaxşı. Bəs bu nə qədər parlaqdır? Bunu məsələn mən sağa aparsam, maksimum metalik şeyin. Bu olacaq göy metal. Biz bunu metal olsun istəmirik. Biz istəyirik ki, bu kraska olsun. Onun metalik şeyin sıfır eləyirik. Roughness şeyini azaldırıq. Biraz parlaqlıq qalsın da üstündə belə yüngül var. Kraskada çünki parlaqlıq qalır. So, indi burada bir dənə belə söhbət var. Photoshopda da var. Photoshop bilənlər bunu tutacaqlar. Bunun qırağına biz mask qoyuruq. Add black mask deyirik. Bütün bu təzə düzəltdiyimiz material getdi. Ya bu material qoymamışdan qabaq kontrol edibsə. Deməli bax 2 dənə layer var. Yuxarıdakı şeydir, kraskadır. Mən kraskanı söndürsəm altdakı metalı görürəm. Kraskanı yandırıram, altdakı metalı görmürəm. Niyə? Çünki altdakı onu yox. İndi mən buna mask qoyuram. Add black mask. Mask qapqara olduğuna görə bu heç nə görsənmir. Maskın funksiyası nədən ibarətdir? Maskın funksiyası ondan ibarət ki, burada bir qara şəkil var. Bu şəkilin hansı hissəsini mən qara ağ eləsəm, hansı hissəsini ağ eləsəm, o hissədə kraska görsənəcək. Hansı hissəsini qara qalsa mən eləməsəm, o hissədə görəcək ki, şeydir, metal görsənir. İndi variant var ki, əvvəl bu Photoshop vaxtında, dədə-baba vaxtında biz bunu əllə eləyirdik. Biz bunu proqram bizim işimizə yarayır nə də? Bu bizə avtomatik verəcək ağ-qara bir dənə şəkil. Hansı ki, qıraqlarda bu yıpransa, haraları görsəniz. Yəni bunu mən təzədən şey edeyim. Add black mask deyim bu itsin. Bu avtomatik eləyən şeyin adı generatordur. Add generator deyirəm. Burada seçirsən də fərqli generatorlar var. Metallic edge wear var. Yəni ki, metal obyektin qırağı necə yıpranar. Nə fikir verirsiniz, qırağlı şey olur. Burası burada indi problem nədir? Problem odur ki, yerləri dəyişik düşdü. Yəni ki, özü metal qaldı, qırağı yıpranan yerləri kraska oldu. Biz istəyirik ki, tərsin olsun, onu invert eləyirik. Oldu belə. İndi məsələn, bu fikir verirsiniz qırağı necə ləzzətli görsənir. Konkret qırağı belə, bilmirəm, mən məsələn, özüm belə şeylər baxanda belə dəhşət eləmişəm. Oy, da, nə qəşəngdir. Evdə də baxırlar mənimlə ki, Allah köməyin olsun. Dəmirdə, yəni, nə qəşəng. Daha demirlər ki, bunu düzəltmək üçün zamanın ölür də, yəni belə şeylər dedilər. Hə, məsələn, burada indi bu fişkası nədən ibarət? Fişkası nədən ibarət də bunun? Deməli, Allah. Bax, burada bu wear level, level deyə bir şey var. Yəni ki, bu yıpranı belə qəşək. Nə qədər yıpranı? Bəlkə indi mən istəyirəm ki, vaxşı da bu püs günlətdə sürüyüblər yerindən. Onda bunu wear leveli biraz daha artırsaq, görəcək ki, məsələn, bu kraskaların yeyilməsi daha da çoxalır. Şirvəsiz ki, əməlli başlı işləndə o köhnə sovet metalları da ki, o traktorlar da. Yəni ki, məsələn, bu səviyyədə tekstura düzəltmək, Photoshopda nə bilim, nə qədər vaxt uzaqlar da. Hə, yəni... Bir də, məsələn, bunun fişkası nədir bu teksturanın? Real həyatda belə bir dəmir olsa, bunun buraları yeyiləcək. Yəni, beyin sırazı inanır ki, hə, nə, yəni, bu ciddi-ciddi yeyilib. İkincisi, sən bunu hazır hər hansı bir bu cürdə metal teksturalar doğulu internetdə, yəni 4-ci metal tekstur yazıq, Google-la axtarsanız milyon cürə belə bir tekstura çıxacaq. Burası da bu teksturanın heç birində sənə lazım olan yerlər yeyilmir. Bunun randomda orası burası yeyilir ümumiyyətlə, amma konkret lazım olan isə heç vaxt yeyilmir. Yəni, mən də bir dəqiqə onu sizə necə olacaq göstərim də. Bu wear leveli sıfır elədiyi, yəni ki, Bir şey soruq, buyur. Dediyim, məsələn, burada bəs, bu çapı zamanı həmin məsələlər düşürsün, yoxsa yenə düşürsün? Düşməyəcə, bu şəkildir yəni. Ha, yəni yenə də... Amma rəngi çəkisində, rəngi çapda sadəcə düz görsənəcək. Hə, yəni məsələn, içəri girən hissələri görsənməyəcə, amma üstünün o cızıqları zadır, rənginə düşəcək. Çapda istəyirsən, zıbraşda qarşısı qalıb elə bilərsən ki, o... Və yaxud da necə eləmək olar? Buradakı o mask ki var, hansı ki içəri girib çölə çıxıb. O hissəsini maksatı displacement eləyə bilərsən ki, o da yenə ağ hissələri içəri salacaq modelin özündə. Ondan sonra print eləyə bilərsən. Okey, məsələn, sizlər internetdən tapdığınız belə bir şey. Bu, Grunge Amount. Məsələn, internetdən hazır tekstura tapanda haradasa belə bir şeylər düşünür. Məsələn, də yıpranmış. Elə oradan-buradan yıpranır da. Yəni, konkret sənə lazım olan düzgün yerdən yıpranmadığına görə
Mən məsələn inanmıram da ki, bu tekstura bu modelə aiddir. Çünki bunun öz modelin öz spesifikasına uyğun heç nə yoxdur bu teksturada. Görürsən, ümumi belə oradan buradan yıpranıb da. Məsələn, təzə başlayanların düzəltdiyi şəkillər adətən belə olur. Baxsan ki, Frodo şey var. Frodo indi yıpranıb da, əziyyət çəkib, nəsə olub. Amma modelin, yəni modelin topologiyası var da. Yəni modeldə bu buradan yıpranmamalı əslində. Ona görə bunun bu proqramın ən ləzzətli tərəfi ondan ibarətdir ki, bu bizə lazım olan yerdə verir şey. Yəni belə. Bu animasiya filmləri üçün yarayır, yoxsa yarayır, yox, ancaq oyunda lazımdır. Məsələn, bu iminişdə bunun alternativi necə ki, Max Maya var. Bunun alternativi var Mari. Mari. Hə, Mari. Hə, Nuke şirkətinin, Founder şirkətinin şey istehsal edir Mari. O bundan biraz fərqi nə idi? Məsələn, bu ki avtomatik eləmir qıraqları. Orada biraz deyəsən təzə variantlarda əlavə ediblər, amma köhnə variantlarda şey yox idi. Yəni sən əllə tapmalı idin ki, haraları olmalı. Əllə çəkirsən, daha çox kontrol var. Bu biraz tənbəllər üçün də avtomatik eləyir. Okay. Hə, bir də burada məsələn mənə xoşuma gələn hissələrdən nədir? Da fikir ver sizə bu düzgün obyektlərin hər tərəfində kraska saxlayır, ancaq qıraqlarını yeyir də. Amma silindrik obyektlərdə demək olar ki tərtəmizdir, ancaq metaldır. Çünki bu bilir ki, silindrdirsə bu böyütmə fırlanır. Fırlanan bir şeyin üstə kraskanın yeyilməsi daha çox ehtimal. Aysa. So, indi məsələn bir az mənə xoşuma gəlməyən nədir burada? Xoşuma gəlməyən odur ki, bu mən hamısı gördüm. Bəlkə bunun rəngini dəyişə bilərik ki, məsələn burası biraz başqa rəng olsun, burası başqa rəng olsun, burası başqa rəng olsun, həm də biz fərqliyi göstərək də. Ona görə gəlin ən birinci biz bu metal şeyini yığışdıraq, maskı da yığışdıraq, delete mask edərim, mask deyək. Gəl fərqli rənglər qoyaq da üstünə. Bir dənə məsələn bunu ataq. Qoyaq, nə bilim. Qoyaq, qırmızı. Okay. İndi mən istəyirəm ki, tutaq ki, bu hissə qırmızı olsun, bir də bu hissə qırmızı olsun. Orta hissələr göy olsun. Ona görə mən o hissələri masklayacağım. Deyirəm, add black mask. Bu, bir ayaq göstərmişdim, bundan belə-belləyib çəkmək olur, amma o qədər da yoxda əlinə eləməyək. Gəlin, burada bunu bizi rahatlaşdıran şeylər var. Məsələn, biri budur. Giririk bura. Burada biz obyektlərin özü hansısa hissədən ibarət olduğunu bilirik ki, məsələn, bu ayrı obyektdir, bu ayrı obyektdir. Ona görə biz bunu seçirik. Ağa aparır. İndi biz nəyə vursaq obyekt ayrısı. Məsələn, bu obyekt oldu qırmızı. Bu da obyekt oldu qırmızı. Görək, altda bir şey var, yox. Ondan sonra, məsələn, bu da oldu qırmızı. İf, so. Şurupların da rəngini başqa rəng verə bilərik. Ümumiyyətlə, bütün şurupların. Gəl, onda məsələn, qara verək. Belə, bunda rəngini qoyduq qara. Okay, buna da yenə add black mask deyirik. Ancaq şuruplar olan yerə vururuq. Hansılar sesli qaldı? O iki tərəf sesli qalmalıdır, ona təsir edəcək yoxsa? Qırmızın deyirsən, hə? Yox, qırmızı rəng vermək istəyirəm, mən sesli qalmayayım. Qırmızı rəng istəyirəm. Hə, hə. So, qaydırıq sala. Bu dəqiqə, bax, bizim rəngimiz budur. İndi bu rəngin altından istəyirik ki, biz dəmirləri görürsənsiniz. Onun ilə, deməli, bizdə 3 tane obyekt var. İndi bu üçünə də şey verməyəcək ki, o effekt. Onun ilə biz metalı qaldırır yuxarı. O effekti metalı verir. Deyir, add black mask. Seçdiyi model maskımızı, generatorımızı verdik, metalik edge wear. İşte bütün rənglərin üstündən o yıpranmasını atdı. Bir də buna deyirlər non-destructive. Yəni ki, indi mən bunu düzəltmişəm effekt, əla. İndi mən reski sonra nə bilim, düzəliş gəlişə qardaş, bəs bunu sənə demişdi qırmızı olsun, bağışda da, bu yaşıl olmalıdır. Yəni. Bizdə də çox olur, nə yəni, şey, renderliyib qutarırsan sonra kimsə ayrılır keçdirmiş. Üşə buradan bizim rəngimiz var. Rəngi götürüb sıra azı sən dəyişdirə bilirsən. Yəni effektə heç bir təsir eləmir. Yəni ki, sarıdır, sarıdır. Nə rəng istəyirsən sıra azı qoyur. Problem yoxdur. Şeydə olur. Yəni düz mən yaşıl dedim, sarı dedim. Nə siz düzü hesab edin. Yaşıl pasal təsir sarı. Hə, yəni sarı daha qəşəng görsən də olur. Okay, nə? Başın bu bizim belə. İndi qaldı nə? Qaldı toz sirk şeyləri. Onun üçün də bir dənə əlavə bir dənə layer atırıq bunun üstünə. Baxırıq ki, bu layer ən yuxarı düşdüyündə, metaldan da yuxarı. Hə. İ baxırıq ki, məsələn toz nə rəngdə olur da? Toz olur, nə bilim. Bu baxırsan necə tozdur? Toz olur bu rəngdə. Tozda parlaqlıq olmur. Bu dəqiqə burada parlaqlıq var. Onlara biz bu parlaqlığı sıfır edirik. Yəni belə olsa, parlaq kraska olsa, belə edirik. Bütün parlaqlıq gedir. İ metal da olmur, olur belə də. Şun sadə toz. İndi buna da yenə black mask veririk, özü itir.
Buna da yenə generator var. Generatorumuz da bizim bu hesablayır ki, haralara şey töküləcək. Ona görə NG4 deyə bir şey var burada. Vurduq onu, fikir verin, bütün üstü çirki oldu. Bu aralar, sonra ümumiyyətlə bu da bu qara ləkələrə fikir verirsiniz. Mən də onu söndürsəm daha aydın bilinəcək. Məsələn. Tərtəmizdir, üstündə çirki atdıq. Şey belə oldu. Burada da yenə, məsələn, indi bana dəmirə bana əməlli başlı dəmirə oxşuyur. Özdə məsələn, hara lazımdır? Belə bir yer olsa 100% bunun buralarına da olacaq toz bütün bu mazutlar, bu aralara, sonra bu şurubun iç hissəsinə. Bir də bizim qoyduğumuz detallara da fikir verin. Elə bir şey əsl detal kimi buralarına toz da qoyub, də metal da qoyub. İndi biz məsələn, kölgəni fırlatsaq, ışıq fırlatsaq, əməlli başlı elə effekt olur ki, burayı da bir sanki qırağa çıxır. Amma qırağa çıxanca da heç nə yoxdur əslində. Belə bir şey. Ondan sonra yenə də burada da o dəmirdəki kimi şeylər var. Bu çirkliliyi artırıb azaltma imkanımız var. Yəni ki, bu 4 level-dir ya. Bunu daha çirkli, daha çirklidir. Pa boyu şey zəhri var. Bu ucu da əməlli başdı da o. Hə, xırdalandan gəlir. İndi biraz yaxşıdır. Mehtabatdan gəlir də. Maşın bu belə. Sonra məsələn bu 4-ün şeyi var da, qrunc var. Ümumiyyətlə ancaq qıraqlarda olsun, yoxsa ortalarda da olsun. Belə şey. Sonra məsələn bunun biraz daha çölə çıxmaya, əgər bu palçıqdırsa, palçıq avtomatik biraz çölə çıxacaq axı. Ümumiyyət mələ bunun height hissəsini yuxarıda qaldır. Bu palçığın height hissəsini biraz yuxarı qaldırsaq, hələ fikirləşir. Fikir verin, məsələn, bax, indi elə görsəniz ki, bu qarı simissələr biraz çölə çıxıb. Çünki biz o effekt var. Əgər istəyirsə ki, bu çölə çıxma, o girinti çıxıntı hissəsi olsun, burada bunun height-ını artıra bilərsiniz, ya da ümumiyyətlə height-a dəyməyə bilərsiniz ki, şey olsun. Bilən ki, biraz bunun çirkliyini azalda bilərik, yəni biz çox şişdən çıxartdıq. Belə. Okey. Burada görsünüz, yəni bu teksturanın maksimumda ya Photoshopda bu proqram olmadan kiməsə tapşırsınız eləmək, yəni bugün gedəcək, sabah gələcək. Yəni biz amma bunu burada hələ tutorial vaxtında 15-20 dəqiqə həll edəcəyik. Yəni, bu proqram yəni ürək. Sonra, yəni bu qədər effektdən sonra biz yenə də girib rəngləri 1 saniyə dəyişdirə bilirik. Də, məsələn, istəyirik ki, bu göydür. Yəni effekt bu dəqiqə yapışmayıb da onun üstündən. Biz yəni hər halda girib dəyişə bilirik. Yəni real time dəyişdi, oturdu üstünə konkret. Belə qar içində, nə bilim, nəsə də ürəyimiz nə rəngi verirsiniz. Okay. Sonra indi hazırdır, indi bunu qaldı şey eləmək, export eləməklə. Export eləmək üçün də buradan həm də dənə dənə sizə teksturalar göstərim, də dənədir. Tutaq ki, C-ni basırıq, bu normal məpdir. Normal məpimiz heç nə yoxdur, çünki biz bayağı export eləmişdik ona görə. Bu bizim nədir? Height. Height-ımızda da heç nə yoxdur, avtomatik normalda bir şey yoxdursa height-da da olmayacaq. Bu bizim import elədiyimiz normaldır. Yəni bu detallar buradadır. Fikir verin, əlavə detallar da düşüb bura. Hansı ki bu dəmirin girintiləri, çıxıntıları azadır. Bax, onlar hamısı burada var. Təzə normalımız. O da export gələcək bizlə. Ondan sonra bu diffuzdur. Yəni ki sırf rəngdir. Yəni burada başqa bir xüsusiyyət yoxdur. Yəni dəmir oxşamır. Bu dəmirin rəngidir ancaq. Fikir verin, parlaqlığı da heç yoxdur. İkincisi bu nədir? Bu maskdır. Yəni qırağın şeyidir, metalik. Yəni buradakı gördüyünüz ağ yerlər metal olacaq, qara yerlər metal olmayacaq. Yəni bu maskın özüdür. Yəni o bu işin ən çətin hissəsi, zaten proqramın biz içində elədiyi şeylərdən ən çətin hissələrdən biri bu maskın düzəldilməsidir. Yəni bu bayaq bizim generator var, deyim metal edge bir. Bu özü hesablayır ki, bu modeldirsə, modelimiz budursa, bunun yəqin ki bu cür nə formada yıpranacaq. O hesablayıb aldığı nəticə bu şəkildədir. Yəni bu şəkili götürüb Lüboy proqramında da o effekti ala bilərik. Yəni əsas çətini bu şəkildə. Ondan sonra bir dənə də basırıq. Bu da bizim şeydir. Nə qədər parlaqdır bizim şey, roughness. Yəni bu ağ olan hissələr toz olan hissələrdir. Qara olan hissələr təmiz olan hissələrdir. Bu da belə bir şeydir. Bir dənə də C-ni basırıq, təzədən şey. M-ni basırıq, qayıdırıq əvvəlki bizim o normal dəmir variantımıza. Belə məsələn fikir verirsiniz, dəmir ucuda əvvəl kimi parlamır. Nəyə görə? Çünki üstündə toz qonur olur. Yəni, tozlu dəmir də o qədər parlaq olur.
ona qədər fikirləşmirlər adamlar. Şöyə indi bunu export edək. Sağa basırıq, giririk export textures, bayaqki yeri göstərir, təlim textures bura. Bayaq elədiyimiz yerə. Hə, burada bir dənə maraqlı söhbət var. Deyir ki, bu bizdən soruşacaq ki, qardaş, sən bunu harda istifadə edəcəksən? Mən sənə teksturaları nəyə görə verim? Məsələn, burada variantlar var. Corona da mı render edəcəksən, CryEngine mi atacaqsan, Keyshot'a mı atacaqsan, Unity'ye mi atacaqsan, Unity 4'də başqa cürdü, 5'də başqa cürdü. Biz də bilmem burada Unity neçədir. 5. 2017 idi deyəsən, o yəqin ki 5 export edəyərik də bura. 5, 8. Hə, aysa, onda elə 5. 5, ona getdi. Unity 5 standart metal. Çünki burada bəzi, məsələn o roughness-da ağ qara verir bizə. Bu mənası məntiqlə verir. Əslində ağ olan yerlər parlaq olmalı, qara olan yerlər parlaq olmamalı. Burada nəyə görə tərsinə verir. İndi yəqin ki Unity 5 seçəndə o cür düzələcək. Burdan seçir ki nə formatda versin, PNG mi versin, JPEG mi versin? PNG verməlidir. Çünki Unity-də mən bilən bəzi glossless mapləri alfa kanal kimi verir. Ona görə biz bunu dedik export. Export elədi, qutardı export. Sən bizim əlimizdə 3 dənə şəkil gəldi. Bir diffuz, bir bu mask, bir dənə də bu normal. Okey. Beləcək. Bunu simulate elədi aşağı. Bunu da simulate elədi aşağı. Gəl bir dənə də siz kanal için eləyə. Burası variant kimi ikisində bax, ikisində də baxıb görək. Deməli. Bunu kopyalayaq. Bir dənə bunu yazaq ki, şeydir Unity üçün. Tabi. Okay. Bir dənə də export eləyək. Belə belə seçək Corona. Corona export. Çünki Corona-mızı onu göstərmək istəyirəm ki, başqa şeylər üçün import eləyəndə başqa cür şeylər gəlir. Yəni, məsələn, bana fikir ver. Bunları biz silməliyik desən. Ləki təzəsindən, təzə gələnlərdən. Hə, fikir verin, burada məsələn bir 4 dənə tekstura export eləmişdi. İndi biz üçün 6 dənə export. 6 dənə tekstura düzəldi. Çünki bu Corona-dakı renderləyən istifadə elədiyiniz teksturalarla Unity-də istifadə elədiyiniz teksturalar eyni olmayacaq. İndi biz gəlin belə bir şeylə, tələ şey. Bu bizim Max-da idi, bayaq ki bizim beton şeyimiz, ayağımız. Gəldi bura, bu bunu sürüdü, yatdıq bunun üstündə diffuzu prosta. Şey gördünüz ki, bu teksturamız əmələ gəldi. Amma yəni tekstura binlə fasona baxsanız adamın ağlına gəlməz. Deyir ki, yəni bundan bu əmələ gəlir. Çünki nəyə görə? Bu özü bilir də ki, yəni bunun hansı hissəsini hara otuzdurmalıdır. Bayaq o UV açmamızın da məqsədi zaten o idi ki, biz maksa başa salaq ki, nə haradır? Məsələn, bu fikir verir, bu detallar buradadır. Yəni o demək ki, bunun bu hissəsini biz UV-də açıb bura qoymuşuq. Okay. İndi məsələn belə bir şey eləyir. Seçək Corona renderi. İndi burada renderliyə baxaq. AW. Extended Viewport Corona Interactive. Bu Corona mənə xoşuma gələn hissəsi oldu ki, bu canlı göstərir bizə yəni. Təzədən 1-2 kimi basıb şey eləmir. 1-2 işlədən varsa biləcək. Sataşırsın. Yox, sataşmıyorum. Özüm də 1-2 işləmişim. Keyshot da. Hə, Keyshot da elədi. Bunu məsələn atağa bura. Biraz kölgə düşdüm. Biraz zordur, real time yani. Bu kompüter de əcdahadır da, yani o daha sürətli renderləyir. Normalda kompüter zəifdirsə belə qəşəng eləməyəcək. Hə, bu dəqiqə biz bunu ancaq diffuz atdığımıza görə, diffuz da yəni ki ancaq şəkildir. Yəni bu dəqiqə biz bunun şəklini görürük. Avtomatik hansı səsi metaldır, hansı səs qeydir, çirklidir, zatdır. Yəni toys harası parlamalıdır, harası parlamamalıdır, o hissəsini biz görmürük də. Ona görə obsi bizə əlavə verdiyi teksturaları biz istifadə eləməliyik ki, olsun görək. Ona görə məsələn bu Corona material atdıq bunun üstündə hələ ki. Hələ bu diffuzdan qabaq gəlin bir dənə onu yoxlayaq. Məsələn normal map farkı bir yer bizim o detallar. Bump dedik burdan seçək. Corona, Corona normal. Image. Stop, təhlil. Məsələn, bu ayaq normal.
Bunu seçdik. Hə, fikir verirsə, bu girintilər, sıxıntılar gəlir bura, yavaş yavaş. Görsənir orada? Hə, okey, bu girintilər, sıxıntılar gəldi. İndi ki, bunun dəmir hissəsini həll eləməliyik də. Reflection-ı veririk, bunu artırıq bir, yəni ki, bu yansımalı. Biz bunu normalda belə yandıran kimi, bu oldu ki, kraska. Parıltı zarar əmələ gəldi. Qız, biz istəyirik ki, bu metal olsun, amma hər yeri metal olmasın da, qıraqları yıpranan yerlər metal olsun. Ona görə bu, burada o dəmirlilik ayarını məşğul olan bu rəqəmdir bizdə. Fresnel Index of Refraction, yəni index yansıma indeksi. Yəni real obyektlərdə plasmasda zaten bu rəqəm 1.6-dır. Amma dəmirdə zaten 20-dən yuxarıdır. Məsələn, bir də bir şey deyim. Bu brilliant var. Brilliantın adi şüşədən fərqi bilirsiniz nədir? Adi şüşədən fərqi odur ki, brilliant işığı yəni işıq brilliantı üstə salanda işıq başqa tərəfə gelir. Şüşəyi salanda başqa tərəfə gelir. Yəni başqa heç bir fərqi yoxdur. Yəni boş yerə brilliant almışsın deyə. İndi burada bu refraction dəyəri var. Normal şüşədə 1.6-dır, brilliantda 2.14-dür. Yəni heç bir başqa fərqi yoxdur şüşədə. Bunda belə. İndi biz bunu göstərməliyik ki, dəmir, yəni bunun bir hissəsi dəmirdir, bir hissəsi şeydir. Bunun qabağında bir rəqəm var, bir də şəkil atmağa yer var. İndi onun fərqini deyəcəm. Yəni biz bu rəqəmi artırıb məsələn 20 eləsək, bu je dəmir oldu da, görürsünüz axtarmaq, parıltıza, əməl başlı üstünə şey, yansıyır da hər tərəfə. Yansıdır, olur dəmir. Amma bu rəqəmlə qoyanda bunun bütün hər tərəfi eyni şeyə parametrə malik olur da. Biz istəyirik ki, bunun qıraqları olsun. Elə məhz o cürlə şeylər üçün də bizim işimizə yarayır şey. Bu ağ-qara şəkil, hansı ki Substance Painter bizə verir. Ona görə gəlin bu Fresnel Ayora, o bayaq bizə verilən metal. Bir tənə görəm, haradaydı o? İor, bu şəkil. Bu şəkildə bəzi mən böyük açım, baxıq, nənə görə nə göstərir. Yəni, məsələn, buradakı şəkil. Bu qıraqlardakı qara, onu deyəcək ki, bu dəmirdir, bu hissəsi. Ağ hissəsi olan hissələrdə olacaq kraska. Onu biz bu İOR-u seçirik. Okey. İndi fikir verirsiniz, bu qıraq hissələri oldu dəmir. Orta hissəsi oldu kraska. İndi ki, bu adizə, məsələn, biz buna prosto bir dənə rəng versək. Nə biləm, qırmızı. Bu olacaq qırmızı kraskalı qıraqları yeyilmiş dəmir. Amma biz istəmirik də, biz daha orada fikirləşmişdik bizim modeliniz olmalıdır. İvrda da şey var bir də, parlaqlıq, nə qədər parlaq olacaq bizim ambiyyətdə. Onun üçün də glossiness olan hissəsinə bizim burada gələn ayaq default glossiness teksturasını atırıq. Bu üçün bir az daha az parlaq olur. Ondan sonra bizdə reflection var. Reflectionımızın rəngi çünki ola bilər fərqli olsun. Bundan gələn hər tərəfi eyni bərabərdə yansıtmayan da ola bilər. Yəni ona görə burada bizdə reflection var. Reflection yazılan. Bunu atırıq reflection-a. Və ən axırda da bu diffuzumuza, rəngi color olan yerə diffuzu atırıq. Bu bizim şey, o Substance Painter-də olan variant şeyin, versiyanın realistik variantı. Yəni bu bizim bu nədir onun adı? Buradakı variant real deyil. Bu fake-dir də. Yəni bunun kölgələri də fake-dir, reflection-ləri də fake-dir, hamısı yalandandır yəni. Bu proses daha sürətli işləmək istəyir. Məsələn görürsüz bu maxdakından daha sürətlidir. Çünki yalandandır, başımıza aldandır. Buradakı amma realdır. Yəni bunun kölgəsi də real hesablanır. Yəni ciddi-ciddi yansımasını da hesablayırlar. Hər şey ki bu daha düzgündür. Obviously biraz daha fake variantdır da. Belə. İndi gəlin bunu bir də atıb sizə Unity-də göstərəcəm də necə görsənir. Amma ondan qabaq belə bir şey eləyək də yəni. Gəl mən bunu sizə animation-ı da göstərim. Sonra şeyə baxar. Unity-də necə görsənir. Sonra Unity bir dənə atmağı göstərəcəm də. O da yəni dəhşət maraqlı bir şeydir. Atdıq işlədir. İndi bunun animation hissəsinə gələk. Bir də bu obyektimizin rəngini dəyişim. Bu da maraqlıdır yəni animation-dir. Biraz gözləyin. Deməli, animation eləmək üçün bunu yenə ayırırıq hissələrə. Bəyək UV üçün birləşdirmişdik, indi ayırırıq hissələrini yenə. Məsələn, bunu seçdik, şuruplarını qatdıq buna. Detaj, detaj seçdik. Detaj, detaj. Bunu da seçdik. Detaj, detaj.
Mən bizim 4 dənə obyektimiz var. Okey. İndi ki bunun içində biz sümüklər yerləşdirəcəyik də, okey. O bir əldə edilməyə personaj üzərində içində sümüyü düzəltmək, rig eləmək. O şey indi vaxtlıqda onu yerləşdirmək lazımdır. Prosta keçən dəfə biz pivot qoyurduq da bura. Yəni necə ki tutaq bu deyil, bu hərəkət eləyəcək, burdan başlayacaq da hərəkət eləmək, belə-belə hərəkət eləyəcək. Pivotu gətirib bura qoyurduqsa, bu dəfə sümüyü ora qoyacaq. Yəni sümüyün başlanğıc nöqtəsi orada olacaq. Yəni bu sümüklərin işləmə məqsədi budur da. Belə-belə qoyduqsa, tutaq bu ucu burdan hərəkət eləyəcək yəni. Ona görə biz məsələn bu hərəkət eləyən nöqtəni gətirib qoymalıyıq. Burdan qoymalıyıq. Yəni ki, bu bir nöqtə olmalıdır burada, çünki burdan hərəkət eləyəcək. Bunun bu birisi ilə birləşdiyi yerdə olmalıdır burada. Ona görə biz indi təzədən yəmən sıfır göstərməsini eləmişdik. Böyle. Yəni düzgün qayda ilə eləyək. Deməli, bu tərəfdən belə-belə fırlanacaqdır. Bunun deməli dayaq nöqtəsi olmalıdır bura. İkinci mərkəzi olmalıdır, harasa bura. O birisi olmalıdır bura. Ondan sonrası olmalıdır bura. Bir də ən axırıncı yer. Biz sağ noktanı basırıq, qutardıq. Bu bizim sümüyümüzdür. Hansı ki bu bizə kömək eləyəcək obyekti hərəkət elətdirməyə. Bunu gətirdik, qoyduq bunu düz mərkəzinə. Bu mərkəzinə ki, çünki elə bir ki bu mərkəzindən belə-belə başlayacaq hərəkət eləməyə də. Ona görə bunu düz mərkəzə qoymaq lazımdır. Okay. Belə. İndi biz bu obyektin özünü hələ ki gizlədək, hələ ki sümüklərə məntiq verək də biraz. Haydi. Hədi mən deyirəm ki, bax, mən bunu 5 saat hərəkət elətdirim. Yəni bunu götürüb buradan belə eləyib, bunu götürüb buradan belə eləmək istəmirəm. Mən istəyirəm ki, bir dəfəlik buradan tutum, hamısı onunla bərabər hərəkət eləsin də. Onları bunu seçirəm. Buradan animation-dan high solver verirəm bu ən axırıncıya. Deyirəm ki, bu ikisini iplə birləşdir. İndi ki, mən bunu belə seçəndən sonra bu görürsünüz belə-belə. Bu belə hərəkət elətdirmək olur. Belə, nə yəni? Şabra. Okey. Hələ bundan məzələn bir adam görməmişəm. Nə yəni? Hamı eləyir, yəni, hamı uşaqları tutur ola yəni. Özün hazır modelləri var idi, ona atıb mahlu zat qoyub, mən belə okey. İndi abi, belədir burada şöbə. Bu modelimizi biz yəni, bu biraz yekəldəyə gəlir ki, görək də necədir. Təzədən qaytaraq. And hide all. Bunu hide edək, bizə lazım deyil. Okey. Deməli, bir-birində bunları başa salmalıyıq ki, sən bu sümüyə aidsən, sən bu sümüyə aidsən, sən də bu sümüyə aidsən. Burada da skin niyə bir şey var? Skin dəridir. Avtomatik dərinin içində nə olur? Sümük. Onu seçdik skin. Bonları seçirik. Hansı bon? Bon nömrə 1. Düzəltdiyiniz ən birinci bon, həmişə birinci bon 1 olur. Seçdik bunu. Buna da bir skin verdik. Skin. Add. Bon 2. Bunu da seçdik. Bon 3, axırıncısına da bon 4 verəcək. Bon 4. Okey. Şu bunlar üçün hamısı başa düşdülər ki, hansı bona aiddir. İndi bunu biz bir dəqiqə belləsək, görəcəyik ki, bizim bu ayağımız hərəkət edir də, ekskavator kimi. Amma bu hərəkət eləmir də. Məsələn, mən istəyirəm ki, mən bunu əgər belə hərəkət elətdirsəm bu tərəfə, belə hərəkət elətdirsəm, bu ayaq da oynan bir yerdə belə dönməlidir, avtomatik sağ tərəfə. Onu üçün necə eləyəcəyib? Amma ki, bunun sümüyü var ha burada. Yəni ki, bir də burada belə variant var. Yəni, ya bu tərəfdən hərəkət elətdiririk, ya da bu tərəfdən hərəkət elətdiririk. Yəni, buradan da hərəkət elətdirsək, bu onu kimi yapışıb yəni, taşıyıb. Üstündə dayanıb da belə bir şey. Biz bunu özümüz əllə də çevirə bilərik. Belə. Tutaq ki, məsələn, bu getdi sağa. Buradakı sümüyü seçə bilərik hər dəfə. Bunu da yenə əllə hərəkət elətdirə bilərik. Ola bilər normal. Amma bunun daha rahat variantı var ki, elə biz alqoritm qura bilərik ki, biz bunu nə qədər sağa aparsaq, bu da onu qədər sağa getsin. Başa düşürsünüz necə? Onun üçün də burada maraqlı şeylər var. Alətlər var. Məsələn, Max-da bir dənə
dummy diye bir şey var. Bu dummy render'ı da zaten görsəmir. Prosto bu obyekti, elevel obyekti. Yani buna nəyəsə link eləyə bilirik, yapışdıra bilirik. Buna animation verə bilirik. Hamısı da buna yapışanda onlar da hərəkət eləyə bilərlər və s. Bizim nə edir? Biz bu sümüyü bunu gətiririk, bu sümüyə yapışdırırıq. To есть sümüyün yanına gətiririk, sümüyü buna yapışdırırıq. Gətirdik bura. Belə. Bu bundan birini düzəltmək lazımdır. Okay, bunu da gətirdik bura, şeylədik. İndi bunu biraz enlədirik ki, bu fərqli olsun da bilək ki, bu nədir. Ondan sonra bu obyektimizi, sümüyümüzü bu uzundan mı link eləyirik? Bu müsini də buna link edirik. İndi bunu deyəcəm nə üçün lazım idi. Yəni son nəticə olaraq bizim hər şeyimiz buna bağlıdır. Biz bunu hərəkət eləyəndə hamısı bizlə bir yerə hərəkət eləyir. Bir dənə də dummy düzəldirib bura yapışdırırıq. Bunlar heç bir renderdə görsənmir də. Yəni bunlar sadəcə bizə kömək eləmək üçün lazım olardı. Bu ipi hansı ki bunları saxlayır. İpi də bu dummy şeydir. Biz yəni ki gələcəkdə bu ipi yox, bu tam bilər hərəkət elətdirəcək belə. İndi maksimum xoşuma gələn şeylərdən biri var. Məsələn, burada look at diye bir şey. Look at diye bir şey var. Girirsiniz animation-a, constraint look at. Constraint. Look at yəni ki bax da. Deyir nəyə baxım? Seçirsiniz bu dummy-ni. Deyir ki buna bax. Bu avtomatik başlayır ki istiqamətin söndü o tərəfə. Biz dedik ki, keep initial offset deyə bir şey var. Yəni ki, əvvəl nə variantda idinsə, bundan sonra baxmağa davam edir. Yəni, hələ ki, bax, başlanğıcda bax. Yəni, indi mən bunu hərə hərəkət elətdirsəm, o baxacaq ora. Gördünüz, yəni ki, bu ancaq sağır. Prosta bunun bir dənə pis şey var ki, look at-in. Mən bunu yuxarıda qaldırsam, bu yenə yuxarı baxacaq. Onu orada kilitləmək. Hə, amma ki, bizim bu şey elədi ki, bu ancaq sağa sola hərəkət eləməlidir. Yəni bu belə hərəkət eləyə bilər. Bunun şurubu altdan belə daxil, yəni bu belə hərəkət edəsə şurub qırılacaq. Ona qədər fikir vermək lazımdır. Ona görə bu yuxarı hərəkət eləyəndə yuxarı getməməlidir. Gəldə məsələn biz animate eləyək hələ ki bura kimi. Biz bundan necə başa salmalıyıq ki, bu sağa sola getsin, amma yuxarı getməsin. Belə. Biz indi nə edəcəyik də? Bu Lookat'ın özündə elə bir funksiya yoxdur, yəni sən deyəsən ki, sağa sola bax, yuxarı baxma. Amma biz bunu link eləmişik axıra, bu sümüyü düzdür. Bu sümüyə biz deyə bilərik ki, bu hierarchy panelində link info. Deyə bilərik ki, məsələn, rotation, yəni link odur ki, bu, buna yapır. Əlaqələndirmə də. Hə, əlaqələndirmə də. Yəni ki, bu neynirsə, sən də eynisin elə də. Amma burada biz bunu azalda bildik ki, yəni bu hərəkətini təkrarlar, ya da ki, fırlanmasını təkrarlar. Biz indi deyəcəyik ki, buna ancaq bir oxda fırlanmasını təkrarla. Yəni hamısını da təkrarlama. İndi biz ikisini də söndürək, 3 dənə əksisdir. Mən dəqiq bilmirəm hansı x, y-dir yoxsa z-dir. Onları bir-bir yoxlayacağıq. Baxaq görək. Hə, deyəsən elə düz tapmış o birincidə. Bu yuxarı qalxanda hərəkət eləmir. Əla. Sonra məsələn bura fikir versək. Bu nə qədər yuxarıda qaldırırsa qaldıraq. O yuxarı qalxmır. Çünki lazım deyil qalxmağı. Amma sağa aparsaq, belə, bizim ayağımız hazırdır. Əla. Belə. Deməli, indi biz bunu nə edəcəyik? Bir dənə ayağımız yoxdur. Bunu biz qrup eləyirik. Götürürük bunu, shift-i basırıq, itəliyirik qırağa. 1, 2, 3 dənə də kopyalar. Aləm nə edir? Allah qəhə. Bu yaxşıdır. Yəni, bu hansı məntiqlə xarab olur, onu mən tutmamışam da yəni. Bu yaxşı deyil, bu da yaxşı deyil. Bu yaxşı. Bu niyə də yəni? 4 tane kopya aldıq, ikisi xarab oldu. Bu da yaxşıdır. Bu da yaxşıdır. Şöv. Okey. Yəni, nə edirik? Bunları təzədən qrupdan çıxardırıq. Qrup, un-qrup. 4 tane obyektimiz var da bizim. Yox, ya da gələ çıxartmamışdan qabaq. Bu ikisini fırladaq bu tərəfə. 180 dərəcə. Yerinə qoyaq. Yerinə də qoyaq topdan.
Okey, belə. İndi isə bunu biz ungroup eləyək. Ungroup. Əla. Yəni bizim bu şeyləri aralayaq şey. Yavaş-yavaş ki, o hörümçəyin ayağına oxşasın da. Qaldıq belə. Bunu seçdik. Bunu seçdik. Bunu da apardıq bu tərəfə. Okey. Şimdi bizim hörümçəyimiz özü haradadır? Hayda ol. Bu da bunun düz ortasındadır. Əla. Bu iki ayağı biraz da geriyə çəkmək. Bu seçdiyi ayağı arxaya. Rig görünə qəşəkdirsə də, yəni bunu çəkirik, özü adjust edir. Şimdi bunu hamısını işarətləri belə. Bir dənə də sümüyü düzəltməliyik biz bu şeyin özü üçün. Onları gəldik bura. Bir dənə bones, bona gedirik. Buradan da bir yaxşılar boyda istəmirəm da, bu yekə olduğuna görə. Bunu qoyuruq, nə bilim, 2, bu da 2. Hə, da biraz daha fərq olsun. Da. Belə. Belə, iyi, bir dənə belə. Bunu düz gətiririk bu mərkəzinə. Əslində, burada bir dənə sümük olduğuna görə, o da çox da fərq eləməməlidir, yəni sümüyü ilə boydadır. Burası biz özümüz üçün, də, yəni. Sonra deməsinlər ki. Sümük məsələsi niyə düşük modellərdə istifadə olunur, yoxsa? Yox, əgər model hərəkət eləyəcəksə istifadə olunur. Hərəkət eləyəndən sonra. Hə, hərəkət eləyəndən sonra. Çünki hərəkət eləyəndə bu bilməlidir ki, necə hərəkət eləyir. Hə, bu əslində bir növ bayraq mərkəzi kimi şeydir, adı sümükdür. Biz siz necə, məsələn, bu robotdur da, bu robotda hissələr fərqlidir. Yəni, ayağın bu hissəsi ayrı obyektdir, ayağın bu hissəsi ayrı obyektdir. Ona görə burada sümük istifadə etmək çox rahatdır. Amma ki, sən adam götürsən, adamın içində sümüyü də şey, Allah göstərməsin. Buradan bir dənə sümüyü gəldi bura, ikinci sümüyü getdi bura. Buradan sümüyü 5 dənə bölündü gəldi bura, hər barmağa. Ondan sonra hərəsindən 3, hər oynağa bir dənə sümüyü getdi. Başım, əlin özündə 50-60 dənə sümüyü var. Model yerlər anatomiklərdən daha yaxşı bilirlər. Elə o qədər bilərlər, yəni bilməlidirlər ən azından. Personaj şeyləri, yəni ki, sən robot düzəldənsə də sən bilməyə bilərsən. Anlı onda meyitlər yaran işləyəndənlər, işləyəndənlər. Olma, iş olmayanda boş vaxtlarında məşğul olar bəzi. Şöhrət yeri vardır. Yox, məsələn, ciddi-ciddi şey var. ZBrush öyrənənlər üçün mən özüm anatomiya şey, tutoriallarında bayağı bir baxmışam. Yəni, hələ yadımda ki, söhbət orada girmişdim ki, avtobusa zatda gelirsən, kişi diyamperda qulağına baxsan ki, onun qulağı görən hansı istiqamətdən gelir, topologiyasından olub elə elə. Sonra indi bu əsas bonki var, hansı ki bizim bu robotun özüdür də, yox. Bütün bunların hamısını işarətləyirik. Yəni, bunlar deyəndə ki, bizim əsas, axırda hamısını nəyə bitişdirmişdik onu. Bunu da link eləyirik bizim bu əsas sümüyümüzə. Əsas sümüyün özündə biraz böyüdəyək. Yəni, burada sümüyün özünü işləmək üçün şeylər var. Site fins deyə bir şey var. Qıraqlarına belə şey əlavə eləyir. Okey. Bunu hamısını əlavə elədik buna. İndi bunu mən hərəkət elətdirəndə, ayaqlar da oynan bir yerdə ləzzətdə hərəkət eləyəcəklər də belə. So, bu modelin özünü də ata vurar, yəni. Skin. Skin. Add 10.31, okey. Maşınlarda. Yox, maşınlarda da skelet olur, onun skeleti necə olur? Yəni ki, Unity-yə bir şey atanda, obyektin özünü hərəkət elətdirmirik. Yəni, nəyi ki animate eləyəcəksə, o bon olmalıdır. Ona görə sən hər 4 dənə təkərə bir dənə, hərəsində bir dənə bon verirsən, sümük. Bir dənə də bon verirsən maşının özünə. Əgər qapılar asılacaqsa, qapıları da bon atırsan. Yəni, hərəkətdə nə var olur? Buyurun. Gəlin, yəni, maşının sümüklərini, o pırtı maşınlarda görülür, necə ki, təmin verilir o, belə bir şəkildə olur, yəni təkərlərin dönməsi bu şəkildə. Biz onda sümükləri o pırtı maşına incədirsə, onu kimi eləməkdir. Yox, yox, çox da o qədər detallılığına girmək lazımdır. Yəni, bu, onun dönmə nöqtəsini fikirləşdirən ki, hansı ox ətrafında dönəcək, ora bir dənə bon qoydum, bəs edirik. Yəni, onu göstərəcəm necə bir şey deyirsən sən. Yəqin ki, bunu deyirsən də. Burada bir dənə biz təsir ki, bu təkərdir. Bu təkər. Okey. Yəni, bu təkərin dönmə istiqaməti bu dəqiqə belə döndür də. Amma realda indi sən bunu pivotunu dəyişə bilərsən, real həyatdakı maşınlarda ardınca buradan bir yerdən dönür də. Yəni, belə dönür. Putlu maşınlarda bunun dönməsi üçün şeylər var. Sən haradan dönməsini istəyirsənsə, ora bir dənə belə bon qoyursan. Xanım bizim bonumuz. Belə bir bon qoysan. Üskin eləsən, bu buradan dönəcək. Yəni, bonun başlanğıcı nöqtəsi aradısa, istiqaməti oradan olacaq. Şöx, indi
Bunu skin elədik atdı ora. Şu bunu mən hərəkət eləyəndə o da şöyle olacaq. Silahlar. Necə? Desəm o silah yerləri biraz aralı qalır. Hə, niyə görə aralı qalır? Çünki mən bunun özünü sola çəkdim. Silahlar elə bildim ona ehtiyac olur. Nəyə elə? Hə, sən bir tərəfə işləyirsən, o tərəfə kopyalayır. Sən silirəm, təmiz işlədikdən sonra hamısını gözləyirəm. Hə, o da variant var. Məsələn, mən elə öyrəşməmişəm. Yəni burada hə, hərə zövq şey məsələn. Ona görə də öyrəndim. Yo, yo, hərdən elə də eləyirəm. Məsələn, soldakı biraz aşağı. Yo, elə şey olmaz. Mən bir oranmışdım. Mən də ocağı yuyuram. Bu aşağıdır. Mən də ocağı yuyuram da lazımdır. Olmaz. Yuyulur bir tərəf. Yo, bu aşağı ola bilməz. Hə, çünki burada şey var. Bu bizi çaşdırır ona görə. Hə, bir də biz bunu da kopyalamalıyıq. Elə. Bunu burada dinlədik. Top çəkdik. Sonra bunu mirror elədik. Hə, qardaş düz deyir. Məsələn, mən bunu belə eləyəndə bu 100% milyonda bir düz olmayacaq. Yəni, haradasa göz yarı edirik bunu. Amma iş prosesində belə eləmirik də, təbii ki, iş prosesində ayrı. Hmm, belə qoydu bura. Əla. Bunu skindən qabaq hamısını ətəş eləyirik bir-birinə. Bu bizim belə obyektimizdir. Bununla yəni ki belə təkcə move deyil də, yəni rotate deyil. Bunun rəngi verək də normal bir bilək. Yəni bunu burdan məsələn belə eləsək də, nə eləsək də rig oturub da, yəni rig hazırdır. Yəni bunu belə bu şey nədir ona da? Animationları söhbətə girmişəm biraz üzrlə. Nədir ona da? Fərqli-fərqli animationlar hazırlaya bilərik də. Yəni ki, məsələn, boş olanda belə məsələsin belə. O, bana bilir, yoxsa yalnız oxlar. Yox, ürəyin nə təsir elətdirə bilərik də. Bunu sən dalat salta vıraq, qabağa salta vıraq. O üçün sən zövq məsələsin. Sən nə istəyirsən? Bu oyunda... Baxlandırmaq istəyirsən, sən onun üçün ayrı bir kontrol qoyursan, joint qoyursan. Ehtiyac yoxdur, bu otbana bilər yəni. Yəni, animation var baxırda, sən nə hazırlayacaq? Sən də burada nə edirik? Tutaq ki, biz oyunda fikirləşmişik ki, bu bizim şey, robot. Nələri eləyəcək ümumiyyətlə? Yəni ki, bu düşməndir də. Mən bu gələcək mənə üstümə tullana bilər. Mənə güllə atacaq. Sonra boş heç nə məni görməyəndə belə sakit yan gözləyəcək. Ya proz gəzəcək. O bütün animationların siyahısını hazırlayırıq da. Yəni bu nə eləyə bilər? Bu eləyə biləcəyi mümkün şeylərin hamısını elətdiririk buna burada maksda. Ondan sonra bunu şey atmağın fərqli variantları var da. Hərəkəti unity atmağın fərqli variantları var. Mən bunu lap köhnə dədə baba üstünə bilirəm. O da legacy-dir. Yəni, neyindir? Bir dənə bütün hərəkətləri dalbadal elətdirdik. Ta ki, qaçdı, dayandı. Sonra belə yırğalandı, dayandı. Tullandı, dayandı. Hamısını da əvvəlki variantdan birləşdirir. Yəni, bu qaçmır. Qaçdığı variant eləm ki, standart nöqtə götürür ki, diyanmış vəziyyət. Qaçmaq necə olur? Qaçmağa başladı. Onu kəsdik. Sonra qaçır, ondan sonra qaça-qaça dayandı. Təzədən dayanması da yenə başlanğıc variantı qayıdır ki, sonra mən bunu tutaq, özüm əgər player budursa, mən qaçanda bu animation arasında keçid problemi olmasın. Çünki qaçır, riski öldü. Yəni, göydə belə riski hərəkət dəyişməsin. Orada məsələn, qaçanda ölməyə animation olacaq, gedəndə ölməyə animation olacaq, bir də duran yerdə ölməyə animation olacaq. Proqramist alqoritmdən başa salacaq ki, əgər bu öldüsə, baxsın ki, harda ölüb, qaça-qaça ölübsə, bu animation gedəcək, öləndə yıxılmaq. Məsələn, bunların hamısını proqramist deyir ki. Okey, indi gəlin biz bir dənə animation düzəldək, vaxtımız da oxana qədər qalma, 15 dəqiqəmiz var. Gəl bir dənə şey, qaçmaq animation düzəldək, oyunu yekunlaşdıraq. Deməli, bir də dünən dediyim kimi, burada əgər biz bu robotun animation düzəltsək, normal həyatdakı animationdan fərqli olacaq. Bu yerində qaçmalıdır yəni. Gedirsə bu, yerində gedəcək. Nəyə görə? Çünki Unity-də real ayağını qoyduğu məsafəyə görə getmək deyə bir şey yoxdur. Yəni, sən deyirsən ki, mən qabağa basanda özünü ümumiyyətlə apar qabağa,
it gəzmək animationını oynat. Ona elə bizə də elə gəlir ki, bu gəzir deyə qabağa gəlir. Əslində bunun animation olması görürsən ki, bu sürünə-sürünə qabağa gəlir prosto yəni. Bu gəzmək animation bizim başımızı anlatmaq üçün. Okey, indi bu təxminən mən fikirləşirəm ki, bu robot gəzsə necə olar, Allah bilir də. Yəni belə bir robotum olmayıb görməmişəm. Amma siz də görmədiyinizə görə problem yoxdur yəni. Mən deyəcəm ki, belə olur. Sübut eləyə bilirsiniz deyərsiniz ki, olur. Okey. Deməli, mən fikirləşirəm ki, bu iki ayağın elə ki, qabaq sağ ayağı ilə arxa sol ayağı bir dənə belə gələcək. Ondan sonra simmetrik də belə gələcək. Okey, indi bu dəqiqə bizdə animation var. Bu işarətləyirik bu şeyləri. Animationımızı silirik arxadan. Fikirləşirəm ki, məsələn, bir 10 frame ərzində... AutoCAD-i açıq qoymamışsın. Yox, açacağım. Bəs seçimdir. Seçdik bunu. Deməli, bunlar gələcək qabağa. Ondan qabaqda bunlar olmalıdır, avtomatik arxada biraz. Bu qabağa gələcək. Ondan sonraki şey də 20-ci freymdə. Bunlar əvvəl necə idilərsə ora gəlməlidirlər. Yəni onları mən lap birinci keyi kopyalayıram. Yəni ki belə olacaq bizdə. Belə olacaq. 20-yə kimi də qaytarıram mən. Bu timeline-im 100-ə kimi də görürsünüz ki. Bunu mən təzədən 20-yə kimi limitləyirəm. 20. Okay. Yəni ki bizdə belədir, hə? Prosta mən bunu gəlin left-dən göstərim sizə ki daha aydın olsun da söhbət. Deməli, bax bu ayağını qaldırdı, qoydu bura. Ondan sonra yerlə bir yerdə getməlidir. Çünki yerdə gedir, özünü qabağa tələyir deyəndə. Biz bunu 5-ci freymdə yuxarı qaldırmalıyıq. Buradan trayektoriyanı aça bilərik. Ki biz görək bizim ayaq obyektimiz necə hərəkət edir. Yəni ki, bizdə belədir. Bax, qaldırdı, qoydu, apardı arxaya. Okey. İndi növbətiləri seçirik. Seçdik bunları. Bunlar obisinin tam tərsi olmalıdır. Yəni ki, bu qabağı qoyanda, deməli bu getməlidir arxaya. Bu avtomatik biraz da qabaqda olmalıdır yəqin ki. Belə, bu da getdi belə. Ondan sonra 20-ci də də yenə 1-ci freymdə nə vəziyyətdə etsə ona qayıtmalıdır. Belə. Çünki bunu qaldırıb yuxarı qoymaq hissəsi 2-ci də olacaq. Yəni obisindən fərqli olur. Obisi elə bir şey, video frame animation əvvəlində qaldırıb qoyur. Bu bir şey animation axırında qaldırıb qoyur ayağını. Buna deyirlər loop. Yəni ki, məsələn, mən orada animationım 20 dəqiqə yanmadan gəzəcəksə, o demək deyir ki, mən burada 20 dəqiqə bunu animate eləməliyəm də hər frame-ni. Mən burada birinci, yəni ki, bir hərəkətin təkrarına qədər animate eləyirəm, so. Ondan sonra unitdə deyirəm ki, davay, eynisini təkrar-təkrar oynadı. İndi bu dəqiqə biz 20 frame eləmişik animation. 20 frame 1 saniyədən daha az müddətdir də. Amma mən buna deyə bilərəm ki, qutar təzədən başla. Qutar təzədən başla. İndi bir dəqiqə play bassa, məsələn, bu diyanmadan gəlir. Halbuki bu dəqiqə bizdə 20 şey var. Hə, indi burada təzə animatorlar həmişə burada səhv edirlər. Yəni ki, yox. Yəni bu ayaqların düzəltdiyini tamamla. Axı bu adam ayaq hərəkət edəndə bədəndə hərəkət edir. Hə, bizdə bədəndə bu dəqiqə hərəkət yoxdur. İndi baxmalıyıq ki, bu bədəndə hava hərəkət olar. Məsələn, bu qoydu, qoyanda bu düşməlidir biraz aşağı. İnyəsi, yəni, göstərəm. Sonra bunu da tərəzdən qayıtlar, qoyuruq bura, indi baxaq. Yox, indi də yenə də tam oturmadı. Deməli, biz nəyəsə düzələməliyik. Oturdu, tərəzdən qalxmalıdır, qoyubsa qalxmalıdır, belə olacaq. Belə. Belə. Ondan sonra da yəni də belə. Yəni də haradaca belə bir şeydir, yəni. İndi mən özüm animator da öyləmdə daha üzrünü sayında çox profesional bir şey olmadı. Bir şey soruşsam olmadı. Buyur. Bayaq Karmon açdı soruşamaqsan. İndi bu animasiya Karmon'da eynini göstərsə, render olunur deyəsə göstərəcək. Sual baş düşmədi mi? Bu animasiya mı? Yəni soruşamaqsa Karmon açıdır. Aha. Eyni materiallarından yəni. Aha. Böyle necə böyle render eləndir. Aha. Avtomatik olarak render olmuş versiyasını animasiyasını göstərir. Yox, Canon-a yəni o qədər sürətli deyil ki, hər freymi real time-ə göstərsin. Amma ki, nə edə bilərik? Bunu elə bil ki, 20 frame yoxdur. 20 frame render edə bilərik şəkil kimi. Yəni hər freymi şəkil kimi render edirik, 20 dənə şəkil. Hə, sonra onu atırıq After Effects-ə, dalbadal düzürük. Deyirik ki, bunu video şəkillərdən video düzəltmişsə. Elə Max-ın özündə də şey var, video kimi export eləməyi var. Prosto məsələn bir şəklin hazırlanması Canon-da hardasa 2 dəqiqə vaxtı alacaq da. Toplam 20 dənə şəkil var. 2 dəqiqədən 20 dənə 40 dəqiqəyə sən renderin hazırdır. Bu reklamdan çox alır da. Yox, o
çox az söhbəti deyil. Yəni Canon'un Astro ilə qoyarsan ki 2 saatı qutarmaz render. Yəni o deyil. O vaxt söhbətində takılmayaq da. Yəni vaxt söhbəti sən düzgün Astro qoysan daha şey olacaq. Yəni bir də burada sənin səhnəndə nə qədər qaliz obyektlər var, nə qədər işıq düşür, nə qədər materialın problemlidir. Ona görə vaxt azalacaq. Amma real time deyil. Amma oyunun fərqi odur ki, sən real time verir. Yəni 20 saniyəni elə burdakı müddətdə görürsən, daha daha sürətli görə bilirsən. Yəni o sinematikini düzəltmək üçün. Sinematik yəni fraqmanı hazırlamaq üçün də o hissəsini yəni renderə qoymadan variant yoxdur. Amma ki, indi təzə Unreal-da mən baxıram demək olar ki, bu da çoxdandır ki, sinematik zada hazırlanmırlar. Yəni, oyunun özü o qədər qəşəng olur ki, yəni, oyundan bir görüntü istifadə edir. Unity-də də var. Hə? Unity-də də təzə Unity-də şey qoyublar. İçində timeline zad qoyublar ki, sən oradan cutscene-lər zad düzəldir. Cutscene yəni ki, oyunun arxasında bəlkə də oynamışsa, gəlir qaqaş otağa girən kimi video kimi bir şey başlayır göstərməyə, amma video deyil, oyunun içindəkilərdir. Qaqaş başlayır, pink bizə gəlir, söhbət. Hə, onlar üçün Unity-nin özündə də eləyə bilərsən, qrafda da eləyə bilərsən. Yəni, o baxır sənin zövqü və sənin hazırlamaq istədiyin şeyin qəlizliyinə. Yəni, belə deyək ki, hani oyunun hansısa parçasını götürüb, yəni ki, oyunun içində elə qoyursan ki, cutscene düzəldirsən, həmin vaxtı oynayan adam heç nə edə bilmir. Oynayan adamın şey kontrolu bağlanır. O özü başlayır nəsə eləməyə də, ssenari kimi eləməyə. O çox vaxt şey edirlər. Lap köhnə oyunlar vardı. Hobbit zad bizim uşaqla oynayırdıq onunla. Onun yox, onun məsələn belə fikir gəlir. Total War-ın bəzi son şeyləri var ki, bax məhsullar. Onlar çox gözəldir. Məsələn bu yaxında mən bir elə sinematik bir hazırlanmış bir şey gördüm. Düzdür, biraz əlavə. Total War-ın hansı Warhammer var? Bir də Attila var. Attila'da hə, hansı var? Oyunun özündə idi, dediniz, yox sinematik idi. Sinematik idi. Aha. Amma yəni ki, biraz əgər onu mən məsələn tarixçi baxdığımda baxdım. Yəni doğrudan da çox yaxşı olmuş. Həqiqət. Yəni belə deyək də bədii film. Yox, onun Napoleon dediyiniz şey mən də baxmışam. O oyundan footage deyil. O videodur. Sinematik videodur. Yəni o making of-na zada baxmışam. Adamlar həqiqətən də işləyiblər yəni. Yəni belə bədii filmləsindən daha yaxşı. Hətta mənim baxdığım sənət filmlər olur, rekonstruksiya üzərindən hazırlanır. Ondan belə yaxşı. God of War-ın özü, yəni o animasiyada çox qəşəng işləyiblər o sinema. Uşaq yedirəm, təzə o qədər şeylər çıxır ki, yəni adamı götürürlər, qoyurlar ortalığa, adamı skan edirlər, modelini çıxardırlar. Başqa bir adamı da götürürlər, o hərəkət edir, onun hərəkətlərini çıxardırlar. Bu modelinə verilər, söhbə, insana hazırda gedir da. Millət ölüb qırılır da əvvəl onun üzərində yenə. İndi ölüb qırılmır yəni. Şunu iyi yaralaşırsın da qırılır. Fenomen play eləyə bilərsən. Necə? Biraz play eləyə bilərsən bana. Bir dəqiqə mən bu şeyləri götürəm buradan. Sizə mani olmasın. Ayağın altında taş olanda avtomatik nəsə eləyir, yoxsa... Ya, o avtomatik nəsə eləməyi üçün, onu sən Unity-də eləməlisən. Çünki bu Max-dan gedən model bilmir ki, sən onu orada harada istifadə edəcəksən ki, ona uyğun şey eləsin. Məsələn, nə var? Ragdoll deyə bir şey var. Ragdoll nədir? Yəni ki, sən adamdır da, adamın bir standart animasiyaları var, hansı ki adam duracaq, adam gəzəcək, adam tullanacaq, nə edəcək. Qəşəndə bir-birinə perikotlar var da. Bir də var ki, sən seçək oyunda vaxtı maşınla vursunlar adamı. Oyun vaxtı maşın vuranda sən o animasiya kimi eləyə bilməzsən. Sən nə biləcəksən o maşın harasından vuracaq, sən onu o cürlə yıxasan. Başa düşdün. Ona görə bunun üçün Ragdoll Physics deyə bir şey var. Oturur hesablayır da, yəni ki, sümük var. Bu sümüyü adamın qolu boyuna bir şey boks qoyur bura. Burada da bir dənə boks qoyur. Fizikada deyir, burdan bir dənə yumruq dəysə, adam nə qədər uçacaq, nə qədər yıxılacaq. Ona da yeni limit qoyur ki, məsələn, bu qol burdan arxaya getməyəcək, amma burada istədiyin yerə gedə bilər. Sərbəst də, hara suçsa getsin məsələn. Ona görə çox qəşəng şeylər var. Daş Endorfin deyə bir dənə proqram var idi. Bilmirəm, deyəsə indi ücələr ediblər. O çox qəşəng proqram idi. Nə edirdin onun? Öz animasiyanı bir yerə qədər qoyurdun, sonra deyirdin ki, taşı, maşın gələcək buna vuracaq. Oradan sən ox qoyurdun belə, deyirdin ki, maşını vurmaq gücü tutaq, neçəsə Newtondur. Uşaq ona uyğun çox realistik şəkildə uçurdu, düşürdü qırağa yəni. Adamlar o elə, yəni, o elə şeydir ki, sən onu motion capture nazarında eləyə bilməzsən. Əllə də eləsən o qədər düzgün çıxmayacaq. Tam real fizikada hesablanmış adaptaş. Binadan adam yıxıldı, necə yıxılacaq? Fırlandı, daş orada biraz özündən də kömək eləmək var. Tox ki, yıxıldı adam necə yıxılacaq? Biraz da səndəlliyib yıxılır da, daha realistik olur. Yəni onu yəni proqram özü həll eləyirdi. Belə şey. Proqramı ləğv edəndə yəqin alan olmadı ləğv edənlərdə. Yəni ya da hansısa proqram aldı, inteqrasiya elədi nə eləsə.
Çünki bu arada maddə deyilmiş. Hə, o desə şey əlavə eləmişdilər. Futbol oyunlarında zətdə əlavə edirlər ki, taksən padloşka verdi bu realistik necə yıxılasa. Yəni sıraz uçub yıxılmır da, 2-3 addım atır, sonra özünü saxlayan biri yıxılır. Elə variantlar. Nə ilə? Hə də o futbolla bağlıdır. Tək FIFA deyil, o PES-də zətdən də istifadə edirlər. Boşun millət saat 28 oldu. Nə bax, dağılışa. Gördünüz məncə də, yəni ümumi pipeline nəzə işləyirsə. Bundan sonra bir dənə Unity atma var, hə. Okey. Dayan bir dəqiqə bunu. Bütün bax burada indiyə kimi nəyinəmişiksə, burada ekranda görünəndə. Bunlar hamısını açırıq, hamısı görsənir. Bu kameralarımızı yığışdıraq. Kameralarımız lap birinci sizə göstərmək üçündür. Unhide all eləyirik, şu. İndi bunu götürdüyü belə. Hamısını işarətlədik. Giri file, export selected, export, export selected. FBX kimi export eləyirik. Adını da qoyuruq ki, taşıyır. Robot animated. Şu. Bunu save eləyirik. Burada məsələn baxmaq lazımdır ki, bu bir dəqiqə burada embed media nədir? Embed media yəni ki, sənin teksturalarında özündən bir yerə gələcək. Biz onu qoymuruq çünki özümüz Unity-də sonradan düzəldəcəyik. Nəyə görə? Çünki biz burada Canon-un teksturalarını istifadə eləmişik, istəmirik onu yazsın. Sonra burada FBX file format var. Bu deyir ki, nə versiyada export edim. Çünki FBX-in versiyaları var. Əgər siz Unity 4.2-dədirsə, sonra 2017 FBX-nə export eləmişsinizsə, alınmayacaq. Ona görə düşün məsələn ki, məsələn FBX 2011-nə export eləyək. Geometrizat bunlara dəymirik. Bir dənə animation olan hissəsindən burada bake animation deyirik. Yəni ki, yadda saxla animationı. Deformationlara bunları quş qoyuruq. Yəni ki, skin də var bizdə. Belə başqa bir şey eləmirik. So, deyirik okey. Okey eləyirik. Bu nə dedimizə? Local axis perpendicular each other. Vallahi mən baş bilmirəm niyə belə oldu. Yəqin ki biz onu bayaq qrup eləyib shift-lə şey eləyəndə oldu. İndi baxaq da görək. Buradakı aşpıqalar da nə deyir? Deyir ki matrix material export fail. Yəni ki bizdə bir dəqiqə Canon materialı idi. Canon materialı təbii ki Unity export edə bilməyəcək. Bu da deyir ki texture texture export olmur avtomatik. Yəni bu ikisi bilirdik ki onsuz olacaq. Bu nədirsə bunu bilmirəm. İndi baxaq görək. Nədir? Yəni 4 dənə sümükdən isə problem var burada. Okey. Biz export elədik. İndi baxaq da görək nə göstərir. Substance Painter də bağlayaq. Discard. Bunları bağlayaq. Bunları da bağlayaq. Unity. Hə, bu variantda işləməmişəm. 2017 təzəsidir. Hoppa. Mən bilən yox. Bəlkə təzə variantda valla. Mən Unity 5.3-dən o tərəfə işləməmişəm. Ondan sonra 2-3 dənə variant çıxır. Nə oldu? Testdə nəsə var, yəni nəsə, yəni new bir şey açar. Baba, new açanda Unity-də avtomatik soruşurlar, 3D bir şey istəyirsiniz, 2D istəyirsiniz. Biz 3D istəyirik, avtomatik bu seçildi. Robot test. Okay, create project dedik. Okay. Bununla Unity 3 oxşadırlar ki, neyiniyik qaralı. Okey, boşumda bu bizim Unity-dir. Bu tərəfdə bizim şeylər var. Əlimizdə nə varsa hamısı buradadır. Yəni, bu səhnəyə nə atmışıqsa, oradadır. Bu dəqiqə səhnədə heç nə yoxdur. Bir kameramız var. Burada görürsünüz da kameranı. Bir dənə də günəş var. Bu da direction light. Bu tərəfdə də assetdir. Yəni, əlimizdə olan bütün data nə varsa, modellər, teksturalar, skriptlər, hamısını bura atacaq. Bir dəqiqə biz görək, hara atdı onu. FBX kimi. Bunu hara export elədiyim. Export selected. Desktop atmışam tamamı bunu biz. Mən burdan cut eləyirəm. Atıram təlim podcastını. Qardaşın desktopunu şey eləyək. So, bunu sürüyüb atırıq bura. Bu düşdü bura gördüyünüz kimi. Bunu ondan sonra səhnəyə atsaq. Belə. Double click eləsək gələcək bura.
Yoxsa bunun ayaqları əyilib. Yəqin ki, bayaq bizə error deyirdi. O səbəb odur, error. Amma bir dənəsi yaxşıdır. Yəni orijinal hansı ki şeydir? Hansı ki birinci düzəltmişik, o yaxşıdır. Ondan sonrakılar əyilib. Okey. İndi bunu üstə basanda Ali. İnspektor, hə, sorry. Okey. Bax burada bir dəqiqə bizim modelin özünü görürük aşağıda. Amma bu dəqiqə animation yoxdur da. Nəyə görə? Çünki burada bizim rigimiz şeydir. Legacy olmalıdır. Biz demə köhnə dədə-baba metodunu atmışıq ona görə. Bunu da deyirik apply. Apply eləyəndən sonra burada şey gəlməlidir, animation olan hissələr. Hə, belə bir şey gəlməlidir. Burada da play basanda bizim animation olmalıdır. Prosto ayağa əyildiyinə görə. Amma ki, nəsədən dedi, bir şeydir var. Hərəkət edir. Okey, yəni bunu... Prosto biz də burada bir dəqiqə play basanda bu oynamayacaq. Nəyə görə? Çünki biz başı bu ara getdi. Burada məsələn kameranı qabağına qoymaq lazımdır. Nəzər ki, bu çox getdi unitin içində girməyəcək. Nəsəs mənim işim bura animationa qədər idi. Deməli, bunun ayaqları əyri oldu. Nəyə görə? Çünki biz biraz cığallıq elədik. Vaxtı çatdıraq deyə götürdük shift-lə duplicate elədik. O da olmaz. Əslində qanunla nə eləmək lazımdır? Modelin 4-ünü də ayaqlarını qoyursan yanına, 4-ünü də rig eləyirsən, 4-ünü də bir yaxşı kimi o skriptlərlə zəna bir-birinə bağlayırsan, link eləyirsən, look at sat hamısını 4-ündə də ayrı-ayrı eləyirsən, ondan sonra fırladırsan düzgün variantda qoyandan sonra bura düzgün gələcəkdir. Biz təbii ki, o qədər eləsəydik, siz də yatacaqdınız, mən də çatdıra bilməyəcəkdim vaxtın. Ona görə alınan nəticə də bu oldu yəni. Hə, Allah bərəkət versin. Heç nə, yəni ki, belə, orada düzgün import eləsəydik, düzgün hər şey eləsəydik, burada da qaydasını nasıl eləsəydik. Prosta... Hə, ayısa, bəşə bizim robotumuz belə var. O da var. Bir də ki, nədir söhbət? İndi əgər bizim orada məsələsin bir dənə animation hazırlamışıq da, bizim ancaq gedən animationımız var. Əgər orada məsələsin...